Bakı şəhəri Nizami rayonu Cəmşid Naxçıvanski küçəsi 8-ci kilometr ərazisində fəaliyyət göstərən fiziki şəxs Nəcəfov Fəxrəddin Əlipaşoğluna məxsus Kəngərli bazarında balıq kürüsü və diri balıq satışına nəzarət tədbirləri həyata keçirilib. Qida Təhlükəsizliyi Agentliyinin yoxlaması zamanı kürü məhsullarının üzərində etiket məlumatlarının mövcud olmadığı, yəni məhsulun və istehsalçının adı, istehsal və son istifadə tarixi barədə məlumatların olmadığı müəyyən edilib. Həmçinin bazarda satılan balıq və balıq kürüsünün keyfiyyətini və təhlükəsizliyini təsdiq edən baytarlıq və müşahidə edici sənədlər yoxlama zamanı təqdim olunmayıb. Müəyyən edilib ki, normativ tələblərə əsasən -2 dərəcə temperaturda saxlanılmalı olan balıq kürüsü faktiki olaraq 9,3 dərəcə temperaturda saxlanılaraq satışa çıxarılıb. Eyni zamanda bazarda digər satış məntəqələrinə də baxış zamanı diri balıqların saxlanıldığı su hövzələrinin sanitariya, gigiyenik vəziyyətinin qənaətbəxş olmadığı, ölü balıqların vaxtında hovuzlardan kənarlaşdırılmadığı, suyun çirkli, bulanıq və qoxulu olduğu müəyyən edilib. O diri-diri, bu malla heç bir səhv ola bilməz. Bunu hər gün şampunla yuyuruq, hər gün. Bax, İran şampunudur, bu da bəli. Bunlar da özümüz yemək aparırıq da ev üçün. Öz eviniz yiyin. Hə, kim götürmürsə, yəni qalır, özümüz evimizə aparırıq. Baxa bilərsən də, temperatura. Belə baxaraq bilirik ki, sizlər Böyle biz bilirik də, bura haradasa normasını qoyuruq. Yoxlama zamanı piş taxtalarda balıqların doğru bir şəkildə saxlanılmadığı və satışa buraxıldığı aşkar edilmişdir. Balıqların satış vitrinləri sanitar gigiyenik və sanitar texniki vəziyyəti qənaətbəxş deyildir. Aşkarlanmış uyğunsuzluqlarla əlaqədar sahibkar barəsində inzibati xəta haqqında protokol tərtib edilib. Balıq kürüsündən nümunələr götürülərək laborator müayinələrə cəlb olunub. Araşdırmaların nəticələrinə əsasən qanunvericiliyə uyğun müvafiq tədbirlərin görülməsi təmin ediləcək. Qeydə alınan nöqsanlar insan həyat və sağlamlığı üçün ciddi risklər yaradır. Xüsusi riskli qida məhsullarının antisanitar və tələblərə uyğun olmayan şəraitdə satışı yol verilməzdir. Bazar sahibləri ərzaq bazarlarında təcili sağlamlaşdırıcı tədbirlər həyata keçirməlidir.